Bismillahirrahmanirrahim, aziz ve mühterem tamaşaçılar, İlahi Süfre programında hoş gördük. Bugün Allah'a şükrediriz ki bir daha eləyebilmişik bu programla sizlerin qulluğunda. Olaq gözəl ləhzələrdə, gözəl anlarda və iftara yaxın bir ləhzələrdə birlikdə inşallah vaxtımızı, ömrümüzü mənəviyyətə tərəf gedən ləhzələrimizi paylaşaq. Bugünkü programı bir rəvayətlə icazə verin, başlayım. Hazreti Əmir əleyhissəlamdandır bu rəvayət. Çox fərqli və demək olar, xas xüsusiyyəti olan bir hədisdir. Həzrət buyururlar ki, hər vaxt, demək olar ki, hər vaxt çox yararlı və faydalı söhbətlərə əl tapdın, onda daha sükuta davam etmə və hər nə qədər eləyə bilirsən, özgələri öyüd nəsihətlə düz yola, doğru yola hidayət elə, yol göstər. İnşallah bu ləhzələrdə bu günün duasını birlikdə bir daha zümzümə edək və inşallah dua edək ki, bu duaya halımız şamil olsun və Allah bizə inayət eləsin. Buyurun. اللهم وفقني فيها لموافقة الأبرار وجنبني فيها مرافقة الأشرار وآوني فيها برحمتك بإلهيتك يا إله العالمين Ey Allah! Bugün məni yaxşı adamlar ilə yoldaş olub, dostluq etməyə müvəffəq et və belə bir gündə məni pis adamlardan uzaq et. Ey aləmlərin Allahı! Səni Allahlığına an verirəm ki, öz rəhmətinlə məni əbədi məkan olan behiştində məskunlaşdır. Amin, ya Rəbbəl aləmin. İnşallah ki, həyatımızda bu tutduğumuz yol nəhayət behişt ilə, cənnət ilə inşallah xətm olacaq və hamımız qiyamət günü inşallah üzü ağ məhşərdə Allahın məhzərində hazır olacaq. Əziz tamaşaçılar, həmişə proqramımızda bir sual veririk. 17-ci sual, baxın görün nədir və Qurana müraciə eləyib onun cavabını tərcümə ilə tərcümələrə baxaraq bizə göstərin, göndərin. Sual 17. Şura surəsinin 13-cü ayəsinə əsasən müteal Allah peyğəmbərlərə necə əmr etmişdir? A. Dini doğru düzgün tutun, qoruyub saxlayın, onda ayrılığa düşməyin. Dini doğru dürüst tutun, qoruyub saxlayın, onda ayrılığa düşməyin. B. İnsanları tövhidə dəvət edin. C. Möminlərə cənnəti bəşarət verin. Cavabı inşallah müraciə eləsəz 13-cü ayiyə Şura surəsində eləyə bilərsiniz, biləsiniz və bizim demək olar telefon nömrəmiz həmən səhifədə sizə göstərildi kadrda. 0098-912-936-3391 eləyə bilərsiniz mesaj vasitəsilə yaxud məcazi şəbəkələr vasitəsilə cavabı bizə göndərəsiniz. Amma 16-cı sualın cavabını bu dəqiqədə xahiş edirəm birlikdə baxaq. Thank you.
Əziz tamaşaçılar, bir neçə proqram bundan əvvəl bir atamızı və ağsaqqalımızı proqrama dəvət etmişdik. Onun söhbətlərini eşitdik. Həm müvəffəq nümunəvi idarəçilikdə təqdirə layiq keçmişə malik idi. Həm də demək olar ki, şəhid atası idi, müharibə dövründə olmuşdu. Adı da Hacı Cəlil Beyrəqi idi. Bəd biz Hacı Cəlil Beyrəqi ilə həm söhbət olanda Hacı Cəlil bizə bir çayxanadan söhbət elədi ki, müxtəlif insanlar orada yığışırlar, o çayxanada həm söhbət olurlar və dünyamızın bu gərgin vəziyyətində ki, artıq insanlar bir-birindən qaçırlar, konuşmağa, danışmağa, həm söhbət olmağa, munis olmağa bir-birləri ilə əlaqələri yoxdur, dedi o çayxanada nə bir gözəl vəziyyət yaranıbdır və insanlar bir-biri ilə həmdəmdir, munisdir, eyni zamanda orada şeir oxuyurlar, dindən danışırlar, heyətdən söhbət edirlər. Bu gün biz həm Cənab Hacı Cəlil Beyrəqini dəvət eləmişik, həm də o çayxananın demək olar ki, sahabı və oranı təsis edən, açan Kərbəlayı Məhəmməd Zari. Çox xoş gəlibsiz. Minnətdaram, təbrik edirik bayramı sizə. Hacı, minnətdaram ki, bir də bizim dəvətimizi qəbul edibsiniz. Buyurun, qısaca siz, söhbəti siz başlayın. Sağ olun. Əziz həmkarlar. Cinədə çox sevinirəm ki, Azərbaycanlı vətəndaşların xidmətindəyik. Bəli. Allah süfrəsinin qonaqlarına taatlarının qəbul olmağını istəyirəm. Bizi də onlar dua eləsinlər inşallah. Biz də şamili tovbiqi ilahi və olan dualara qərar tapaq. İnşallah. Kərbəlayı, sən də çox xoş gəlibsən. Məmnunam, sağ olasınız. İnşallah bu adınla həmişə yaşayasan, Kərbəla zahiri olubsan. Xidmətinizdə inşallah. Və əlhəmdülillah bu çayxananı da açıbsan. Buyurun, söhbət eləyin. Bizim bu çayxana ondan ötürdü ki, və tamamı o sinlilər, əksərən onlar ki, sinliləri çoxdur və cəvanlar və musinlilər bahəm hamı gəlir orada. O mərdum hamı bir-birinin zadından istifadə edirlər. Elmindən, söhbətlərindən, təcrübələrindən. Və fərz eləməsən 5 dənə 10 dənə cəvan, 5 dənə 10 dənə o sinnili adamlar. Onlar bir dənə görsən bir müşkülata düşüblər, o sinirlər onları rahat o işlərin əncam verirlər və qoymurlar onlar müşküldə qalsınlar. Çünki onlar çox rahat bülürlər ki, bu müşkülün formulu nə mənə inəndi, nə cür həll olandı, nə cür bu müşkül açılandı. Bu eyni vaqiyyətdir ki, o çayxanada cəmaət bir-birindən bu istifadəni eləyə bilir və cəvanlarla qocaların rahat unsurları vardır. Çox əla. Bu nəzərdən ki, bahəm otusunlar, dursunlar, məclisə geçsinlər, bahəm gəzmağa, dolanmağa, məcalislərə, bahəm heyətlərə, bahəmlıqda bu işləri bəli, əncam verirlər. Çox təşəkkür edirəm. Hacı Cəlil, bizim bu müasir dövrdə bir aralıq yaranıb, yəni uzaqlıq yaranıb. Keçmiş nəslinlə, bu təzə nəsl, cavanlarla, bu ağsaqqallar ki, ömür sürüblər, çoxlu təcrübələri var deməyə sözləri var. Həzrət Əmir Əleyhisselamdan bir rəvayət oxudum ki, insan bir mərhəliyə çatdı ki, söz deməyə yəni imkanı vardır, hikmətli söz danışa bilər. Onda gələk susmaya, sözünü çatdıra, gənclər təcrübələrindən istifadə eləyir. Ayrı bir rəvayətdə var ki, bir şəxsi ki, digər bir şəxsin ağlını öz əqli ilə cəm eləyir, o mənfəət aparar, sud aparar. Yəni, o şəxsi qabağa gedər ki, digərinin təcrübəsindən də istifadə eləyər. İndi bizim vəziyyətimiz çox çətin olub. Siz bir ata təkin, asaqqal təkin, niyə bu aralıq düşübdür və nə eləmək olar? Qısaca mümkün olsa bir iki dəqiqədə buyurun. Bəli, əlbəttə... Bu fasilələr ki, düşübdür gənclərlə, asəqqəllərin, qocaların arasında dəlili vardır. Ələn bu aləmi məcazi rəsanəhayı görürsünüz ki,
cavan bir tərəfdə, qoca bir tərəfdə gəlir, oturur, başlayırlar mobilla, bir chat eləməyə, cib telefonuyla məşğul olurlar. Dərhal ki, elhamdülillah, bizim bu Kərbəlayı Məhəmməd Zari əlbəttə Təbrizdə də ümiddə böyüyübdü, indi Kərəzdə də bir dana məhvil cürdüyübdü, o gənclərlə sinirləri yığır bir yerə, muntaha fərhəngi folkloru Azərimizdən bəhrə aparır orada, bir dastanhay həmasəyi Azərbaycandan, ya məsələn bir xatirəhay dinidən, əimməyə əthardan filandan söhbət edir. Elhamdülillah, cəvanlar da bu məhvildə yaxcı bəhrə aparırlar. Şükür. Bəli. Hacı, biz daha artıq söhbət edəcəyik. Amma bu ləhzə demək olar ki, biz İran üfüqü ilə Tehran şəhərinin azanına yaxınlaşırıq. Bəli, biz bir video materiala baxacağıq birlikdə hamımız və sonra inşallah bu fasilədən sonraki mənim əziz həmkarlarım, kameramanlar, işləyənlər, siz də birlikdə bir qısaca iftar edəcəyik, proqramı davam edəcəyik. İnşallah. Buyurun, xahiş edirəm. لله رب العالمين والصلاة والسلام على رسول الله أخوكم من الجزائر. Adım Ömer ibn Ahmed Abu Sa'dadi. Əl-Cəzairdən gəlmişəm. Mənim əsas ixtisasım təcviddədir və həmçinin Quran xəttatlığı. Quran-Kərimə olan marağım yeni yetmə yaşlarından başlandı. O vaxtlar atam məni Quran məktəbinə göndərdi və o vaxtdan da daima Quranla ünsiyyətdəyəm. Atam da 50 ildir ki, Quran-Kərim müəllimidir. Quranı əzbərlədikdən sonra marağım daha çoxaldı. Pərvərdigara bu nemətə görə şükr edirəm. Bundan sonra digər sahələrdə maharət əldə etdim. Quran xəttatlığı, təcvid və tərtil. Mən Quran təcvidi sahəsində bir kitab da yazmışam. Mən hal-hazırda Əl-Cəzairin Vəqf Nazirliyinin çap və nəşr idarəsində çalışıram. Həmçinin beynəlxalq Quran hakimi kimi də fəaliyyət göstərirəm. Kədəlikə kə həkəm vatani və kə həkəmin dəvli fi müsabəqatil Quran-ül Kerim. Nəbiyyun məd'uzun min Rabbin nəs فَفَاضَ نُورًا قُدْسِيًّا مَلَأَ الْأَنْفَاسِ فَهُوَ نَذِيرٌ وَهُوَ بَشِيرٌ وَهُوَ عَبِيرٌ مُعَلِّمٌ لِلْإِنْسَانِ وَلَهُ مَدْحٌ فِي الْقُرْآنِ حضوري معكم هذا بمناسبة أنني مرافق لطالبين جزائريين أتيا إلى İran, Cumhuriyyət-i İran. Hal-hazırda iki nəfərlə bərabər Əl-Cəzairi beynəlxalq Quran müsabiqələrində təmsil edirəm. Burada bir çox müsəlman ölkə və hətta qeyri-müsəlman ölkələr iştirak ediblər. İslam dünyasının ən gözəl gəncləri Quran mehvəri ətrafında toplaşıblar. Quran dünyanın ən gözəl kitabıdır. Bu, Pərvərdigarın möcüzəsidir. Mən bundan öncə də İrana gəlmişdim. O vaxt hakim kimi gəlmişdim. İnşallah gələcəkdə də gələcəyim. Bu günlərdə bu müsabiqələr çox gözəl keçirilir. Gələcəkdə bu tədbirlər daha da çoxalar və müsəlmanların birliyi və vəhdəti istiqamətində keçirilir. Bu müsabiqələrin gözəl şüarı da var. Vahid kitab, vahid ümmət. Sümmiyyət bi şiar, kitabun vahid, ümmə vahidə, yək kitab, yək ümmə. Ləkə salavati və səlami, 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 ləkə salavati və səlami,
لك لا توالي للسماح صلواتي وسلامي لك. والذي رسالة إلى الشباب وإلى الأمة الإسلامية جميعا أن يعودوا إلى كلام الله تعالى وإلى كتاب الله. Gençlerin ve İslam ümmetinin bugünkü ihtiyacı bu ilahi kitaba dönmekti. Bu kitap nuru hidayetin esasıdır. Bu kitap Müslümanları birleştirir ve onları Peygamberin usullarına döndürür. Şüphesiz Müslümanlar için yaranacak en yaxşı vəziyyət bu ilahi kitaba döndükleri zaman olacak. Allah Teala'dan istəyirəm ki bu səylər nəticəyə çatsın ve İslam ümməti Quran-Kərimin faydalarından bəhrələnsinlər. Əlbəttə bizim Quranla olan əlaqəmiz yalnız onu əzbərləmək və qəraət etmək olmamalıdır. Quranla əlaqəmiz Peyğəmbər kimi olmalıdır. Pərverdigar Quranda buyurur, ey Peyğəmbər, mən səni gözəl əxlaqiyyatla zinətləndirmişəm. Bu vəsf İslam Peyğəmbərindən sonra başqa Peyğəmbər haqqında deyilməyib. Bu gözəl əxlaq Peyğəmbər üçün Quranı təlavət edib və ona əməl etməklə əldə edilib. Bunun üçün də Quranı əzbərləyib və təlavət etməklə bərabər onu başa düşüb, ona əməl etməyə də çalışmalıyıq. Allah Taala'dan hamıya müvəffəqiyyət diləyirəm, bütün İslam ümmətinə. Quran-Kərim insanın ruhunu təvazökar edir. Pərverdigar insanı ruh və cismdən xəlq edib. Ruha sakitlik bəxş edən Allahın kəlamıdır. Peyğəmbər sallallahın da buyurduğu kimi, ürəyində Quran nişanəsi olmayan şəxs xarabalıq ev kimidir. إن العين لتدمع وإن القلب لا يسيل دما مما يجري في أمة الإسلام فسبب هذه القلاقل وسبب هذه الفتن في الأمة الإسلامية عندما ابتعدنا عن تعاليم الإسلام عندما ابتعدنا عن Doğrudan da gözlerim yaşarır ve yüreğim ağrıyır bu İslam ümmetinin başına gelenlere. Bu fitnelerin sebebi Kur'an təlimlerinden uzaq düşmekti. Allah Teala buyurur, herkes menden üz çevirse ağır vəziyyete düşer. Qiyamette kör məhşur olar. Belə adamlar qiyamette diyecekler, ilahi, ne için biz dünyada görebildiğimiz halda kör məhşərə gəlmişik. Onlara cavab veriləcək, buna görə ki, bizim ayətlərimizi unutduz. Budur ilahi ayətlərdən üz çevrənlərin cəzası. Əlbəttə, ahirətin əzabı daha şiddətli olacaq. Pərverdigarın kəlamı və Peyğəmbərimizin sirəsindən uzaq düşdükdə, İslam ümməti belə bir vəziyyətə düşür. Bunun üçün də əsas istiqamətə və Qurana dönməliyik. Təkcə Quranı əzbərləmək və tələvət etmək olmasın. Quranı başa düşüb və ona əməl etməliyik. Əgər belə olsa, ürəklərimiz məhəbbətlə dolacaq. Allah Teala Peyğəmbərimizə buyurur,
Biz seni dünya üçün bir rəhmət olaraq göndərmişik. Eşitmisiniz Peyğəmbərin o Yahudi qonşusunun hekayətini? O Peyğəmbər sallallaha əzab və əziyyətlər edirdi. Bir gün Peyğəmbər xəbər tutur ki, qonşusu xəstədir, onun görüşünə gedir və Yahudi kişi Peyğəmbərin məhəbbət və lütfkarlığından şəhadət deyir, müsəlman olur. Peyğəmbər tamamilə Kur'an dediği kimi idi. Problem bundadır ki, Kur'an zihnimizde kalır, yüreğimize, vücudumuza nüfuz etmir. Deyler bir gün Peygamber bir qarı ile karşılaştı. O ağır yük taşıyırdı. Peygamber ona kömək elədi, yükünü evine kadar apardı. Çatanda qarı dedi, ey cavan, benim sana verecek bir şeyim yoktu, ama sana bir öğüdüm var. Muhammed adlı şəxsdən uzaq kes. Peygamber dedi, mən Məhəmmədim. Bu maceradan sonra o qarı şəhadət deyib müsəlman oldu. Peygamberin ənənəsi budur. Əgər ona dönsək, fitnələrdən, münaqişələrdən qurtulacaq. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون واعتصموا بحبل الله جميعا ولا تفرقوا واذكروا نعمة الله عليكم إذ كنتم أعداء فألف بين قلوبكم فأصبحتم بنعمته إخوانا وكنتم على شفا حفرة من النار فأنقذكم منها كذلك يبين الله لكم آياته لعلكم تهتدون صدق الله العظيم İlahi süfrə proqramına baxırsınız, azana qalmış bir ləhzələrdə və iki hörmətli qonağımız var, iki ağsaqqalımız, Kərbəlayı Məhəmməd Zari və Hacı Cəlil Beyrəqi. Kərbəlayı, bura qədər biz sizdən eşitdik ki, şükür Allaha bir çayxanaz var, orada həm cəmaat gəlir çay içir, həm söhbət olur sizinə. Həm də sizin demək olar ruziyiz oradan gəlir, qazancınız oradan gəlir, amma təkcə qazanc üçün orada kifayətlənməyibsiniz. Orada eyni zamanda insanlarla həm söhbət olursunuz, folklorumuzdan, şeirimizdən, ədəbiyyatımızdan, dinimizdən, ata, ana, əcdadımızın söhbətlərindən cəmaatla danışırsınız və insanlar bəhrə aparır. Bu çox yaxşı bir işdir. Təəssüflə indi yeni modern formuda olan vəziyyətlərdə yaranan kafe şapdır, bilmirəm bu yığıncaq mərkəzlərdir, restoranlardır. Buralarda hərçənd bərbəzəyi çox gözəldir, rəngləri belə çox qəşəkdir. Amma orada bir soyuqluq var, mənəvi bir soyuqluq var. İnsanların ürəkləri bir-biri ilə uyğunlaşmır, yaxınlaşmır. Hacı, indi orada bu fürsət ki yaranıb, siz təcrübəyizdən denən, neyniyək biz evlərimizdə, ətrafımızda, qohum əqrəbada bu gənciləri, uşaqları, bu atalarla, analarla, cədlərlə, bunlarla yaxınlaşdıraq, həm söhbət eləyək, olsunlar. Vəllə, bəli. Mehriban olsunlar. Ayə, mən elə söhbətim bunu deyir ki, ayə Beyrəqi və mən özüm.
biz içimizde cevanlarla çoklu cevan dostumuz vardı. Çoklu. Bu cevanlarla hemişe karışmışıq bahem. Yani onlarla otururuq, dururuq, tefriye eləruq, cezmağa gedəruq, ne midunem, bugün gedək futbol oynayaq, bugün gedək bir parça filana, bir heyətə gedək. Bahem bu cevanlarla otururuq, dururuq. Biz onların cevanlıqlarla istifadə eləruq. Onlar bizim təcrübəmizdən. Yox, bizim təcrübələrimiz qoymaz onlar giriftar olsunlar. Əgər bir dəqiqə bir dana giriftarçılıqda gəldi qabağa, o ruhi təcrübə ancaq veririk, köməli eləruq, rahəllin deyəruq, yola düşər ki, iş nədir olsun. Hətta müşkülatları olsa da Allahcan gedəruq. Yol ta həll olsun bu iş. Hacı Cəlil, sizin fikrinizcə bu qədim bizim həyat tərzimizdə var idi. Qohum, əqrəba, yaxınlar, ata-analar, nəvələrinlə birlikdə baxsan yaşayırdılar. Çox qəşək münasibətlər var idi. İndi təəssüflə bu ayrılıqlar çoxalıbdır. Siz bu barədə fikriniz nədir? Mən nəzərimə insan bir xatir ki, bu ayrılıqları bir miqdar düzəldə və çöndərə yaxınlığa gərək xüsusiyyatı əmmi ətharımızdan istifadə oluna. Fərhəng folkloru Azərbaycan çox qənidir. Özümüzün fərhəng folklorumuzu yadımıza salaq. Görək keçəcəkdə atababalarımız, analarımız nə şəraitdə bərxord elərdilər. Uşaqların hər nə sırrı olsaydı, görərdin ki, böyük nənə onu bülür. Bu ağahlığın sayəsində cəbanı dərk eləmək, dərk mərhələsindən də geçər o yana, ləms elər o ağahlığın əsərində. O ağahlıqda Kərbəlayı buyurduğu kimi, dər əsəri yaxınlıq, irtibat, evə gələndə, oturala, bahəm söhbətləşələ, qədim nağıllar hikayəsində görərdin ki, geçəcəyimizin qəhrəmanlıqların, həmasə yaratmaqların nəğillər surətində sinə be sinə nəslilərə intiqal tapardı. İnşallah. O otmaqlar özləri bir istilik yaraldar gənclərlə qocaların arasında. Bu irtibat bahis olar ki, indi görürsünüz da, bu fərhəngi Urupa nə bir dana biri maşın vurdu, biri baxmırı. Bu biz öz fərhəngimizdən, öz folklorumuzdan uzağa düşmüşük, o düçar olmuşuq. İnşallah qayıdaq bir də öz mədəniyyətimizə, folklorumuza və bu demək olar Ramazan gecələrdə çox yaxşı bir fürsətdir. Demək olar iftar süfrələrinin kənarında. Məhəbbətli oturun, bir-birinizlə ürəkləşin, dilbir olun. Birlikdə azanı eşidirik, baş öfü deyil. Allahu Akbar, Allahu Akbar. Allahu Akbar, أشهد أن لا إله إلا الله أشهد أن لا إله إلا الله أشهد أن محمدا رسول الله أشهد أن محمد رسول الله أشهد أن عليا ولي الله
أشهد أن عليا حجة الله حي على الصلاة حي على الصلاة حي على الفلاح حي على الفلاح حي على الله أكبر الله أكبر لا إله إلا الله لا İlahi, kalbimin hacetini dil demekte acizdi. Eğer bizim mühtaç olmağımızı istiyorsansa, bizi öz kapının dilencisi karar ver ve başkalarına mühtaç etme. Çünkü senin kapına mühtaç olmak ehtiyatsızlığın özüdür. Allah'ım, senin dergahının liyakati tevfik ister. Eleyse, mene bendelik tevfikini nesil et. Özüm ki bu görünen ve görünmeyen alemde daha bilikli ve her şeyden kuvvetlisin. Odur ki, bu mühtaç bendenin ihtiyacına cevap ver. Ve hidayet çırağıyla yolumu ışıklandır. Amin ya Rabbel alemin. Bu Ramazan ayının bu gecelerinde, aziz gecelerde, lehzelerde ki artık yakınlaşırız Qadri gecelerinin arafasına. Hamımız inşallah yüreğimizi Tapşıraq Əhl-i Beyt Əleyhissalamın astanəsinə, onlara mütəvəssil olaq, onlara vasitə qərar verək ki, Allah Teala bizi hidayətə doğru, işığa doğru, nura doğru yol göstərsinlər inşallah. İki asaqqal qonağımızla həm söhbət olmuşuq. Kərbəlayı Məhəmməd Zarəyin bir çayxanası var. Orada çox fərqli bir iş görüb. Kərbəlayı Məhəmməd Zarəy həm orada insanlara çay verir, həm də birlikdə onlarla uzun ömür sürdüyü təcrübələrini paylaşır və demək olar ki, dindən, mənəviyyatdan, şeirdən, ədəbiyyatdan, folklorumuzdan həm söhbət olurlar. Həmən çayxanadan bir kadrlarımız var, ona baxa söhbətimiz yenə davam edəcək. Buyurun. Divanə göyün məst idi çünzamə əlikdən Divane göyün məst idi çün cami əlidən aram olur
زمزمه نام علیدن آزاد منی قویسا اگر عشق و علاقه جویلم قوشی پرواز علمز دام علیدن ایلت بونده ادی ملک آدم سجده مار جویده او تبرکتا میگه زام علیدن آزاد منی قویسا اگر عشق علاقه جویلون قوشی پرواز علمز دام علیدن تا صفره زنات ورن لذت مستی بی ذره قاطبلار نمک شام امرده اول امرده اول بر بسوت قاتل میشسی تعریف نمده ها امر ایلاده تعریف نمد که گویرسن دهش دستور وریره دستور وریره که امر ایده اول ور بو سوتی قاتلیم ایشسین قویما اولا محروم کرم آمد در رحمتلی شهریار دا یازار که میزند پسلبه و کاسه شیر میکند چشم اشارت به اسیر چه اسیری که همان قاتل بود تو خدایی نگری دشمن دوست با جهانی همه شور و همه شر ها علی و بشر و کفر هوای صحن و سرای تو دارم که تار بودم همه وجودم ولای تو دارد اگر کرندم اگر خرابم ز عشق تو مستم امیدم این است که روز محشر بگیری از دستم علی علی مولا علی علی مولا علی علی مولا علی ایش بشر علی اوماست بو الهی جیل سوماست دوسا مهر هر قلب کین و حسد دولماست کین و حسد دولماست یا علی مدد مولا یا Bəli, əziz tamaşaçılar, bəlkə sizin ətrafınızda da yaşadığınız yerin kənarında, evinizin kənarında belə bir balaca yerlər, mühitlər var ki, orada yığışıb bu gözəl anları, Ramazan səhərlərini paylaşa bilərsiniz. Kərbəlayı Məhəmməd Zarin əlbəttə bu sujetlər veriləndə bir söhbəti oldu məndən ki, dedim bir şeir də bizim proqramda oxusun, amma dedilər ki, gəl çayxanada səhərə qədər oxuyum. İndi bilmirəm, çayımız əskikdi, Kərbəlayı, ya nə əskikdi, hər halda bir iki beyt şeiri oxuyasınız. Çəşm. Rəhmətli Şəhriyan bir daha şeiri vardı, ruhu şad olsun. Yazır ki, ulduz sayaraq gözləmişəm hər gecə yari, gec gəlmədəd yar, genə olmuş gecə yari, yatmış hamı. Bir Allah uyaqdır, daha bir mən, məndən əşağa kimsə yox, ondan da yuxarı. Ağay Hüveydə vardı, Nuhə şairidir, Həzrət Əbu Abdillaha Nuhə yazar, İmam Hüseynə. Bu bir gün mənə bir dana şeir verdi, o Ağay Hüveydanın da təxəllüsü sakitdir. Vəli bu şeiri də sonra kitabda yazanda, kitabda bir miqdar sözlərin əvəz eləyibdir, ayrı cür yazıb. Vəli onda ki, mənə şeiri yazıb vermişdi, onda bu cür yazmışdı ki,
Ya Rab, səhər eşqin açılmaqdadır bari. Ləb təşnə verir can yaralı eşqi şikari. Qan-qan deyən oxlar yağır isə həvadən. Üz döndəri boxlar mənə, mən də sənə sari. Verdim sənin eşqində nəyə gəldi cümanim. Bir başdı qalan aşiqivin daru nədari. Düşmən dedi, əl beyətə qoy. Mən dedim, olmaz. Eşqim dedi, qan-qan çağırırsan, dedim, ari. Mən istəyirəm izzətini düşmənimində. İmam Sina buyurur ha. Mən istəyirəm izzətini düşmənimində. Neyinim? Görürsən, düşmənimin yoxdur çıxarı. Bəli, hacı, çox təşəkkür edirəm. Kərbəlayı Məhəmmədin çayxanası dedikdə nə deyirsən? Orada hər nə vardır? Söhbət var, şeir var, ədəbiyyat var. Əhl-i Beyt əleyhissalamdan şeir var. Ağay İmam Hüseyn barədə də alən şeir oxudular. Əlbəttə o Kərbəlayı orada oxuduğundan buranın çox fərqi var. İnşallah gəldik orada görürük. İnşallah. Hacı, orada Hacı Beyrəqi, o çayxanada həmən birlikdə yığışıbsız, bir heyət də yola salıbsız. Bəli. O heyətdən biraz danışın, söhbət eləyin. O heyətin uşaqları həmən çayxanaya gəlirlər orada. Bəli. Həm söhbət olursunuz. Elhamdülillah. Neçə dənə ilə asəkkirlərimizin əlləşmaqlarının əsərində məxsusən Kərbəlayı 5-6 dağda asəkkirlərimizdən vardılar. Köməklik eləyiblər, bir dənə heyəti Hüseyni yola salmışıq. Bu heyətdəki nə? Bu birisi heyətlər kimindəyir. Bu heyətdə bizim qədimi heyətlər ki çıxardardıq. Şah Hüseyn Quyan qoymuşuq. Şah Hüseyn Quyan Mükəbül Əbbas adını qoymuşuq. Bu elə qədimki əzadarlıq ki elərdik. O səbkinlə biz əzadarlığımızı elərik. Nohəsəralıq elərlər. Biz də şahsiyə gedərik. Ərzən bir xidmət şəhər. Və bu heyətin kənarında Allaha çox şükür cəvanlar, qocalarımızın təcrübələrinin əsərində, cəvanlarımızın himmətinin əsərində orada yürüşərik, bir-birimizin müşkülərimizi həll elərik. Birinin bir daha müşkülü olsa, məsələn, evlənir, məsələn, təziyyəsi var, ən va əqzam məsailələrində də yürüşaq doğru həm, bahəm, bahəm olduq. Bu minnətli köməklik dəhə, bu elə hamının müridində var. Elə səssizdən görəsən ki, Kərbəlayının zəhmətləri ilə yürüşaq bu cür məsailləri, orada həll eləri. Şükür. Allah inşallah sizə artıqraq tövfiq versin. İnşallah bundan artıq müvəffəq olasınız. Biz həmişəki kimi proqramımızda yenə bir sujetimiz var. Birlikdə sizinlə birlikdə ona baxaq. Yusif Peyğəmbərin serialından bir epizoddur. Sonra davam edəyək söhbətimiz. Buyurun. Əgər Yusifi Misirin varlı əmirlərindən birinə satsaq, həm Yusif naz-nemət içində yaşayar, həm də bizim əlimizə yaxşı qazanç gələr. Kaş ki, Yusifi satmayaydıq. Bəs sonra? Danışırsan, 250-dən aşağı vermərəm. 250 dibin. Cənab, onlar çox yaxşı qullardır. Ona 300 dibin ver. Ha? Axı, bu heç mayası eləmir. Nə qədər? Yox, qardaşım, sən bir bu qula bax. Yox, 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 ən aşağısı 220 dibin.
Hərəkət elə. Min 10 dibin. Min 20 dibin. Min 100 dibin. Putifar rəqabətə başladı. İndi biz neyəyək? Qoyma o qalib gəlsin. Putifar bugün məğlub olmalıdır. Min 200 dibin. Min 300 dibin verirəm. Min 300 dibin. Daha çox verən yoxdur. Düzdür, qiymətdə 8-10 qulunda yerində olsa da, eybi yoxdur. Çalış ki, rəqabətdə Putifardan geri qalmayasan, nə olursa olsun qalib gəl. Min 500 dibin verirəm. Min 500 dibin. Daha çox verən yoxdur. Bu biabırçılıqdır. Elə bil, mal alıb satırlar. Əgər bu uşağı tanısaydılar, bütün ləl-cəvahiratlarını ayaqlarının altına dökərdilər. İki min? İki dəfə artıq. 3000 dibin? Üç min dibin. Üç min dibin. Misir'in büyük serkerdesi, ordunun başçısı Cenab-ı Putifar 3000 dibin teklif edir. Cenab-ı Putifar 3000 dibin teklif eledi. Cenab-ı Putifar'la rekabete kimin cüreti çatar? Mübarek olsun. Bu gulam sizindi. Sizi inandırıram ki, ədəbli, kəmallı, savadlı qul almışsınız. O sizin üçün xoş qədəm və bərəkətli qul olacaq. Bu qul cənab Putifara satıldı. Bəli, əziz tamaşaçılar, oruçluğun əvvəlindən Yusuf serialından, Yusuf Peyğəmbər serialından epizodlar görürük. Ramazan ayının günləri gedir. Bu serialda bizlə yol birdir. Hissə-hissə baxırıq və yaşayırıq bu dastanı, bu hekayəni. Nə yaxşı ki, birlikdə olanda Əhl-i Beyt əleyhissalam və peyğəmbərlərin rəvayətlərindən, dastanlarından birlikdə danışaq, söhbət eləyək. Hamımıza köməkli eləyər ki, inşallah mənəviyyatımızı çoxaldar. Hacı bizim Hacı Beyrəqi, sənə də bir sual vermək istəyirəm. Yenə vaxtımız da 2 dəqiqə təqriblə qalır. O da budur ki, bəzi vaxt bu cür sualıma başlayayım. Məsum imamların birindən bir rəvayət var. İndi xatırımda deyil hansı məsumdur. Amma hamısı eynidir, fərqi yoxdur. Bir rəvayət var ki, əgər bir yerdə bir cəmləşirsiniz, toplaşırsınız, yığışırsınız, bizim maarifimizdən danışın ki, o həm sizin həyatınıza rövnəq verər, bərəkət verər, nemətinizi çoxaldar, həm də sizi hidayət elər. Bəzi vaxt bu söhbətləri eləməyə çox böyük mərasimlərin ehtiyac deyil. Məscid əlbəttə ki, yaxşıdır. Amma bəzi vaxt olur ki, məsciddə də insan gedə bilmir tez-tez. Eləyə bilər heyət şəklində ki, İranda çoxlu formalaşıbdır. Evlərdə heyət var. Qısaca bir dəqiqə həddində o heyətlərdən danışın. Bir neçə nəfərlik təşkil olur. İttifaqən heyət dər pəxş o şayə olmaq maarif əhl-i beytə behtərin məclisdir. Məsacidimizdə bərnaməmiz var. Vəli, heyət evləri dolana bilər. Bizim elə burada da rəsmimiz ki, vardı heyətdə. Evləri həftəci verdik evlərə. Bu həftə bunun evində, gələn həftə onun evində, o bir həftə onun evində. Bu bir daha münəzzəm bərnamə üstündə olar. Bunu başlayanda qəraət-i Qur'anla başlarıq. Ondan sonra bir dana müəllim-i dini gələr, söhbət elər.
Əymi Ətharın marifindən, sirəsindən onlardan söhbət elər və o söhbətlərin çox pəyamları olar cəvanlara. Ondan sonra da yenə Əhl-i Beytə, məxsusən Əzrət İmam Hüseynə əzadarlıq olunar, sinəzənlik olar. Ondan sonra da dua elərik, Allahın dərqahından istərik ki, bizə tövfiq versin, həmişə bu cür məcalisdə olaq. Elhamdülillah, çox təşəkkür edirəm Hacı. Bəlkə elə bu proqramdan sonra bəzi tamaşaçılarımız da o fikrə düşələr, bir ailə yox, 2-3 ailənin birlikdə edə bilərlər o heyəti. Bəli, yola salarlar, az olmağı mühüm deyil, onda mənəviyyat mühümdür və o niyyət mühümdür. Kərbəla, sizdən də təşəkkür edirəm, minnətdaram. Əziz tamaşaçılar, gələn proqrama qədər, sabaha qədər hamınızı mehriban və mütəal Allaha tapşırıram. Bu əziz gecələrdə bizə də dua edin. Sağ qalın. Çox sağ olun. Yetdildir oradan deyən pancı haftan tab duracaq. Əksər bu şoförlərimizdəki vardılar. Süb saat bavərli adam vardı. Süb o başından da yey. Ondan sonra gələk başlayıb burada işləməyə. Ta xoda iftaracaq da buradadır. Bəzi məqə iftarını da seyləyə bilmək burada. Gecə saat 9-da ilə azan deyən məqəni yetişirik evə. Çətin deyən işimiz, istinin qabağında da. Oruçluğun əvvələn səxliyi yoxdur. Çünki ilimiz bizim 12 aydır. Bu bir ay müxtəssə Pərvədiqar-ı Aləmin özünədir. Yəni bu bir ayda tamam o möminlərin günahları neyli? Allahın dərqahında bir hesab əhv et tutuyor. Yəni o da bəstəcisi var, nə ki öz xoduna yoxa. Gələk zikr eləsən, ibadət eləyəsən, oruç tutmaqla, həsənə verməklə. 16 il yadılar şofirəm. Yəni demək olar 16 ildir, misal 16 dənə orucluq görmüşük də. Xülasa neçə əldə gələmizi görəndən qəbilən faizi idi əvvəllərində cilığımdə. Vəliyalan düşüb yaya, yaza, günün lafı uzun yerinə də. Biraz müşküldür, vəli çox da yox ha biraz. Vəli bəzi məqə görəsən adam iftara yetirə bilmək. Ondan düşancılarda burada tanış var. Yətir elə bir dənə xurmadan, bir dənə çaydan, bir dağ sudan verirlər. İftarımızı yatışıq. İşimizin çətinliyi odur ki, biləxərə istidir, trafiki müşkülündən Rəməzən aid, bərəkət aid. Gərəkisə təlaş edək, mərdümlə qəşək keçinək, səbirli, hosələli olaq. Şoförlükdə xas bir şeylər olaq. Bir də görəksən, məsələn, birinin heç pulu yoxdur, ya bir şey yoxdur, az. Məsələn, bir məsələ istəyicidə pulu azdır, məsələn, çoxla aparmayırlar. Onu azla da aparanda görəsən adam gidiyor orada bir şeylər adama rast gəlir. Görəsən biri rast gəlir ki, o bərabərsə bərabərlik onun çoxun verir. Vaqən oruçluq ayında elə belə şeylər mənim özümə rast gəlibdir. Ya. Kömək eləmişəm, aparmışam. Görəsən Allah ayrı tərəfdən üzr veribdir ki, onun əvəzində o bərabərsə bərabər çıxıbdır. Əlandakı oruçluqdur. Sübh saat 6-dan gəlirəm, ta axşam saat 9 iftar vəxtinə də ki, milləti cavab edirəm ta iftarına da yetirsin. Çox iftihar edirəm özüm üçün bu şuğulumda intiqab edəmişəm və millətinə səykəllə vururam. Onunla milləti cavab edirəm. Millət də çox-çox razıdır bizim şuğulumuzdan. Mən Salih 80-dudan ranəndiyəm və orucumu da kollan mən tutuyam və narahat da döyürəm. Axşam üstü də Elə müsafirdən sonra düzlü bir vaxt yetişəm və məsələ deyil, şey deyəm. Oruçluğun səxliyi yoxdur. Oruçluq rəhmət aidir. Heç mi, bir mahı ki rəhmət ayı oldu, onun səxliyi olmaz. Və mənim özüm də itfaqən, axşamlar da buradan gedəndə, əksərən yolum buradandır. Allah müşahiddir, görsən birinlədilir, minlirəm, bilirəm ki, bir gram pul alam, yetirirəm məsirini, hətta çıxardı apır, deyərəm, yox, elə bir dənə salavat görsən, elə bu da mənim bəsimdir.